Salam, Sün TV izleyicileri, hər birinizi xoş gördük. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Bildiyiniz kimi bugün 30 apreldir. Yəni bugünler Ukrayna'da, Kiyev şəhərində Maksud Mahmudovun məhkəmə işi olacaq və bu axırıncı iş olacaq və yekun qərar olacaq ki, Maksud Mahmudov Azərbaycana ekstradisiya olunur ya yox. Xahiş edirəm Ukrayna'da yaşayan Azərbaycanlardan, həmvətənlərdən Maksud Mahmudova bir yana qalmayın. Çünki özünüz də bilirsiniz ki, Maksud Mahmudov Azərbaycana gedərsə, İlham Əliyev rejimi tərəfindən işgəncələrə məruz qalacaq. Həm də ölüm hadisəsi ola bilər. Çünki Azərbaycan türmələrində bu son zamanlar tez-tez hallanır. Ona görə də Maksud Mahmudovun həyatı çox təhlükə altındadır. Xahiş edirəm ki, sabah saat 10-da onun deməli, məhkəmə zalında iştirak edin. Bilənlər bilir ki, harda keçiriləcək məhkəmə və Ukraynada yaşayan Azərbaycanlılar da bir-birinə əlaqə saxlayıb həmən məhkəmə zalına daxil ola bilərlər və Maksud Mahmudova dəstək ola bilərlər. Maksud Mahmudov əvvəl iqtidarı tərifləsə də artıq müxalifət tərəfdədir və nə qədər əzablı, keşməkeşli yollar keçsə də həqiqətən də insan heç kimi satmayıb. Yəni, o bugün də iqtidara dönə bilərdi. Ancaq, yenə də müxalifətdir. Deyir ki, mən tövbə eləmişəm və Quranı and içmişəm. Quranı müqəddəs tutur. Ona görə də hər birimizin borcu bugünlər Maksud Mahmudovu yalnız bıraxmamaqdır. Əziz izləyicilər, hər birinizə təşəkkür edirəm. Xahiş edirəm bu videodan sonra Hüseyin TV Live kanalına da abunə olun. Linki şərhdə yazacağam. Təşəkkür edirəm.